Mehriban ve bağışlayan Allah'ın adıyla. Salam aziz izleyiciler, hoş gördük her birinizi. Yine ince məqam verilişi olarak aktual bir mövzu ile sizlerle müzakirədəyik. Ve hem söhbətim Alodaya şirketinin təsisçisi, psixolog Ülker Hanım Nəcmədinovadır. Salam Ülker Hanım, hoş gördük sizi. Salam Ülker Hanım. Aktual bir mövzudur ve çok önemli, məsuliyyətli bir işin, sahənin mütəxəssisisiniz. Çok geniş şekilde danışacağız bugün sizinle, ama isterdim önce izleyicilerimiz sizi tanısın. Ben Nəcmədinova Ülker. Psixologiya sahasında artık 9 ildir fəaliyyət göstereyim. Həmçinin ailə, uşaq münasibətlərinin araşdırmasında bir çox layihələrdə layihə rəhbəri olarak çıxış etmişəm. Son 5 ildir ki, ölkədə ən aktual məsələlərdən biri olan uşaq profil üzərində ən boşluq sahələrdən biri olan dayəlik bu sahənin peşəsi ilə yetişdirilməsi və işlə təminatı ilə məşğuluq. Və Alodaya şirkəti ilk dəfə 2017-ci ildə yarananda ilk təhsil ocağı da elə bizim şirkətdə fəaliyyətə başladı. Və çalışırıq ki, indiyə qədər sırf praktik tərəfdən istər anaların maarifləndirilməsi, istər dayəlik əmək bazarının daha da intellektli, daha da emosional zəkası yüksək olan dayələrin yetişdirilməsində ölkəmizə bir xidmətdə bulunmaq. Bəli, çox məsuliyyətli bir peşə seçmişsiniz. Biz de sizə uğurlar arzulayırıq. Çox teşekkür ederim. Gənc bir mütəxəssissiniz. Belə bir sual yaranır istər istəməz. Necə oldu ki, belə bir qərara gəldiniz ki, məhz belə bir sahədə bir şirkət yaradasınız? Ən böyük işlər ən böyük tələbatlardan yaranır düşüncəsindəyəm. Və ölkəmiz yaranan gündən indiyə qədər dayəlik sadəcə sıradan, bəsit, hər bir xanımın görəcəyi bir iş kimi baxılıb. Amma müşahidələr, uşaqlarla işlərim, hansı ki 9 ildir artıq valideyn və uşaqlarla işlədiyimə görə bu boşluğu sezmişik deyə düşünürəm. Və həmçinin özüm də ana olduğuma görə, hansı ki zaman zaman bir xanıma, amma necə bir xanıma güvəniləcək, uşağıma travma vurmayacaq bir xanıma etibar edib də getmək kimi anlar ortaya çıxır və o anlarda ya anadır, ya qaynanadır və yaxud da yaxın bir qonşudur, amma dayı olaraqdan kimə güvənəcəyik, necə güvənəcəyik, bunu bir neçə il düşündükdən sonra bu boşluq sahənin fərqinə varıb, artıq bizdə də, ölkədə bu dayəlik sahəsi lider peşələr sahəsinə gəlməlidir. Düşüncəsindən çıxdıq yola. Bəli, yaxşı ki də belə bir addım atmışsınız həqiqətən də. Elə incə bir məqama toxunaraq belə bir sual vermək istəyirəm sizə ki, dayəlik ümumiyyətlə nədir? Necə seçilməlidir? Əsas faktorlarda nələr nəzərə alınmalıdır? Hər kəs dediyimiz kimi ana ola bilər, amma dayə ola bilməz nüansı var. Niyə hər kəs ana ola bilir normal olaraq, amma dayə ola bilməz? Və s. və ilaxır istəyərdim, siz bu haqda geniş müzakirəmizə başlayın. Məlikə xanım, əgər qısa olaraq desək, dayə kimdir? Yəni, dayəlik haqqında o qədər geniş-geniş danışmaq olar ki, amma dayə kimdir desək, deyərik ki, şəxsiyyət yetişdirən şəxsdir. Yəni, əgər ana cəmiyyətin formalaşmasında, yetişməsində bir nömrəli aparıcı qüvvədirsə, ana işdə olanda deməli dayədir bu. Və dayə, hansı ki bu günləri tələbatın ən çox olacağı peşə sahələrindən biridir və hansı ki o dayələri indiyə qədər ölkəmizdə necə referansdan götürürlər. Məsələn, uşağımı fiziki baxımını etsin, yedizdirsin, içizdirsin, yanında olsun. Amma 15-16 yaşına gəlir uşağımız və birdən uşaqda aqressiya formalaşır, birdən cəmiyyətlə asosiallıq formalaşır və s. Və bunun bir səbəbini 16 yaşda axtarmağa çalışırıq. Amma heç bir uşaq 16 yaşda birdən aqressivləşmir və yaxud da birdən valideynlərinə qarşı negativ davranışlarda olmur. 0-7 yaşda uşağın ən böyük formalaşdığı bir yaşdır ki, bu yaşlarda ən çox dayəyə müraciət olunur. Və əgər dayənin bir emosional zəkası yüksək deyilsə, mən bilikləri qoyuram bir kənara, hansı ki uşaq metodikasını bilir və yaxud da müəllimədir və s. Və yaxud öz uşaqlarını yetişdirə bilib. Yəni, hər bir qadına Allah ana olmağa icazə verir.
Və hər bir qadın öz övladını özü bildiyi metodika ilə böyüdür. Amma bizim özümüzün övladımızı böyütdüyümüz metodika başqasının övladı üçün keçərli olmaya bilər. Aha. Niyə olmur? Bəzən, məsələn, çox vaxtlı, yəni cəmiyyətdə də görmüşük, uşaqları böyüdən anaların əksəriyyəti cəza sistemi. Yəni, sıradan bir cəza sistemi götürək, küncə qoymaq və yaxud da sıradan bir cəza sistemi, məsələn, küsmək, danışmamaq. Bu, öz uşağımızda haradasa travma yaratmaya bilər. Amma biz bir dayəyiksə, əgər bir uşağa sən təksən və müdafiəsizsən özünü hiss ediriksə, bu birbaşa uşağa travmadır. Və dayənin vurduğu travma o qədər dərindir ki, bunu psixologlar və pedagoglar bəlkə də illərlə sərf edib düzəldə bilir və yaxud da kimi zamanda düzəldə bilmir. Və psixoloji şiddət elə bir nüansdır ki, bu gözlə görülən bir qırıqlıq deyil. Yəni, uşağımız fiziki zədə alsa, həmən onu görəcəyik. Və fiziki cəza, fiziki şiddət zaman-zaman düzələ bilir mənələdə. Düzələ bilir, bəli, eynən. Amma psixoloji onu dolmur. Psixoloji çünki onu dolmur və gözlə görünmür. Bəli. Yəni, pasiv aqressiya götürək. Yəni, məsələn, dayələrin hər biri uşaqları sevdiyi üçün uşaqların yanında deyil. Kimisi maliyyə azadlığına çıxmaq istəyir, kimisi artıq bekardır, öz övladlarını böyüdüb, kimisi nəvələrinə baxıb və s. Amma dayəlik götürsək ki, peşə olaraq, cərrahiyə kimi, əgər təhsilsiz bir cərrah uşağımızı nə qədər əmanət edə biləriksə, o qədər də təhsilsiz dayəyə əmanət edə bilərik. Yəni, biri fiziksel olaraq candan edər, digərsə psixoloji bir travma vurar. Və analar bugün çox şükür ki, mən çox sevinirəm ki, analar artıq bunun fərqindəliyini yaşayırlar. Yəni, uşağımın yanında uşağımı inkişaf elətdirəcək, onun duyğularına toxuna biləcək, onu duyğusal olaraq anlaya biləcək bir xanıma ehtiyac duyurlar. Məsələn, 10 il, 15 il bundan öncə bu çox az hallarda sezilirdi. Məsələn, etibar etdiyimiz, güvəndiyimiz dayələr kimləri isə bizə məsləhət gördüyü, qohumun, tanışın məsləhət gördüyü bir dayələrdir. Biz güvənirik. Məsələn, evdən oğru halı olmasın, uşağımı vurmasın. Yenə də fiziksel və maddi tərəfdən təmin olduğumuz, məmnun olduğumuz hissəyə vurulur. Amma emosional, ruhsal hissə boşluq içində qalır. Təəssüf ki, amma bu günləri biz deyirik ki, yox, dayı olmaq üçün müəyyən şəxsi keyfiyyətlərə sahib olmalısınız. Bəzən deyirlər ki, necə eləyək, onda biz dayı işləməyəkmi? Yox, işləməyək. Yəni, bu çox kəsin olaraq. Niyə işləməyək? Çünki biz başqa sahələrdə maliyyə azadlığa çıxa bilərik. Amma bir maliyyə azadlığa çıxmış bir xanım bir uşağın travması üzərindən çıxa bilməz. Yəni, bir uşaq travma alacaq, amma mən işləyəcəm. Bəs dayı olmaq istəyən şəxs, müraciət edən şəxs, intellektual səviyyəsi var, deyək ki, metodikaları bilir, amma şəxsi inkişafı yoxdur. O şəxsi inkişafı sizdə öyrənib dayı ola bilərmi? Əgər xanım gəncdirsə və inkişafa açıqdırsa, yəni əgər biz özümüz belə bir psixologa müraciət edəndə, biz özümüzü yeniləmək, özümüzün fərqində olmaq arzusu varsa, o psixolog bizə fayda verə bilər. Yoxsa əgər ki, mən gedirəm və heç bir yeniliyə açıq deyiləm, məni başqası düzəltsin, yəni dünyanın bir nömrəli tədqiqatçısı gəlsə belə düzəldə bilməz. Və biz çalışırıq ki, müəyyən yaş kateqoriyası olan xanımları seçək və şəxsi xarakterlərə çox diqqət edək. Hansı ki, bir 40 yaşında olan xanımı sonradan müəyyən kurslarla nə dərəcədə mərhəmətli edə bilərik, nə dərəcədə vicdanlı edə bilərik, nə dərəcədə uşağa sevgi verən edə bilərik. Yəni, bu iş insanın özünün bir fitrətində və yaxud da xarakterində bunlar olmalıdır. Digər inkişafdır, uşaq metodikasıdır, uşaq psixotipləridir, yaş kateqoriyası. Bunları bizim şirkət təkmilləşdirir. Amma ilkin olaraq üç nüans var. Birincisi, sevgi verəcəksən, mərhəmətli və vicdanlı olacaqsan və çox dürüst olacaqsan. Bunlar varsa, həmin xanım ideal dayə səviyyəsinə gəlib çıxa bilər. Yəni, cəmi bir il. İnsanlığa da əsas lazım olan faktorlar ki, bulardır. Bəli. Bəzən olur analar bizdən deyir ki, gəlsin uşağıma şeir öyrətsin, rus dili öyrətsin, ingilis dili öyrətsin. Mən hər zaman analarla söhbətimizdə deyirəm ki, gəl biz duyğu öyrədək. Uşaq 7 yaşına qədər bilsin ki, bir pişiyi görəndə quyruğunu dartmaq olmaz, sığallamaq lazımdır. Dosta necə yardım etmək lazımdır və ana ilə sevgi bağı necə olmalıdır?
özünü ifade etmək necə olmalıdır? Narahat olmayın. 7 yaşından sonra pedagoglar işlərini görəcəklər. Amma o boşluğu məktəb doldura bilməyəcək. O sevgi boşluğu, hansı ki bəzən dayə gəlir, dayələr deyir ki, məni o qədər çox sevirdi ki, heç anasına məndən getmirdi. Ayrılmaq da istəmir hətta o dayədən. Nə qədər dəhşətli bir frazadır. Məni o qədər istəyirdi ki, anladım belə. Demək, dayə bilmədən uşağın beynində ana pəncərəsini tamamilə bağlaya bilər. Bunu ananın ünsiyyətində problem olduğu üçün də deyə bilərmi? Yoxsa sadəcə dayənin artıq məhəbbəti deyə bilər? Bəli, ola bilər ki, ana ilə uşaq arasında hər hansı bir ünsiyyətdə problem yaşanılır. Amma dayənin vəzifəsi, təbii ki, burada fərqində olan bir dayə, bunun təliminin keçmiş bir dayə bilir ki, ana pəncərəsini uşaqda əsla və əsla bağlamaq olmaz. Və ana nə qədər işdə olur olsun, ana nə qədər az zaman ayırır-ayırsın, ana təkcə insandır ki, o uşağın yanından getməyəcək. Və belə halda da uşaq sağlam ayrılıq yaşaya bilmir və dayə müəyyən bir müddətdən sonra, gedəndən sonra çox böyük emosional boşluğa düşür. Və iş prosesi çox yaxşı olsa belə, uşaq yeni yetməlikdə, gənc dönəmdə, ailə qurulan ərəfədə qətiyyən sağlam ayrılıqları qəbul edə bilmir. Və şəxs olaraq birindən, başqasından aslı bir şəxsiyyət kimi formalaşır. Bəli, bunlar heç vaxt 7 yaşa qədər bilinməyəcək. Amma zaman gələcək ki, sahəm olduğuna görə bu günləri yeni yetmə anası olanların, yəqin ki, siz də müşahidə etmişsiniz, 70%-i şikayətçidirlər. Və bunu əsasən ərgənliklə, yəni yetişkin dönəmlə bağlayırlar. Amma neçə faizi yetişkin dönəmidir, neçə faizi 0-7-dən aldığı travmadır, onu artıq müzakirə etmək lazımdır. Razıyam, amma bir şey unutmasınlar analar. Yeni yetməlik doğru keçməyən uşaqlığın intiqam dönəmidir. Çox önəmli bir nüans oldu bu. Çox önəmlidir, çünki artıq bizim gücümüzün yetmədiyi bir yerdir. Artıq uşağın əlindən telefonu alıb yuxarı bir yerə qoya bilmirik. Artıq otur orada yeməyini ye, sakit dayan, səsin gəlməsin deyə bilmirik. Gir otağına qapını bağla, evdən çölə çıxma deyə bilmirik. Gücün bitdiyi yerdir, artıq uşağın tamamilə anadan, o hansı ki iplərinin qopa-qopa getdiyi zamandır. Və bu iplər zamanında, yəni 0-7 yaşda doğru bağlanarsa, düzgün şəkildə yönləndirilərsə, bir müddətdən sonra artıq yeni yetməlik dönəmində ana-uşaq münasibəti zaman azalmağa başlayır. Yəni, biz uşağımızla 3 yaşında keçirdiyimiz o uzun zamanları 15 yaşında keçirtmirik. Bəli. 15 yaşında bizim ona verəcəyimiz ən gözəl tərbiyə onu gözəl bir çevrəyə salmaqdır. Bu çevrəni formalaşdırır 0-7 yaşında ana və dayə, hissləri, duyğuları işləyir ana və dayə, 7 yaşından sonra hazır, özünü ifadə edən və psixoloji travması olmayan bir uşaq formalaşır. Və artıq bunun digər ünsiyyətdə də problemləri az olur, dərsi mənimsəməkdə də, müəlliməni sevməkdə də, dərsə motivasiya olmaqda da. Bunlar şüuraltı nüanslardır. Amma travmalar, o şüuraltı nüansları o qədər incə işləyir ki, biz sonradan fərqinə varmadan ya psixologa kömək istəyirik, ya müəlliməyə üz tuturuq. Bunun sadəcə bir yolu var. Mən uşağımı kimə əmanət edəcəm və nə üçün bu xanımı əmanət edəcəm? Bunu dəqiq bilmək. Bilmək. O zaman belə bir sual verim. Biz dayələrlə danışdığımız ilə yanaşı, neçə valideynlərin bilməsi gərəkənləri də müzakirə edir. Məsələn, bir ana, bir dayə seçəcəksə, nələrə diqqət etməsini vurğuladı. Neçə yaşda ümumiyyətlə uşağı dayəyə etibar etməliyik? Və xarici millətdənmə olsa daha yaxşıdır, özünün coğrafiyasına aid olan insan seçimi daha doğrudur. Dayə seçərkən sadəcə ananın özünün qərarı olmalıdır, yoxsa ailədəkilərin birgə qərarı daha mühümdür? Bu da çox müzakirəyə səbəb olan mövzulardan biridir. Ana dayə seçərkən yaxşı olar ki, dayənin birinci şəxsiyyət testini etirsin. Bir psixoloq etdirə bilər. Emosional zəka testini, yəni dəyərləndirmə etsin. Adətən bizim ölkədə necədir? Birinci check-up edirlər. Keçi xəstəlikləri varmı, epilepsiyası varmı, şəkər təzyiqi yerindədirmi? Yenə də fiziksələ getdik. Yəni, biz psixoloji nüansımızın bütün həyatımızın hər alanına, hətta fiziksəl
problemlərimizə də siyarət etdiyini bilsək, bilərik ki, hansı ki psixoloji bir nüansda problemlər yaşayırıqsa, bu bizim somatikamızda öz biruzəsini verəcək. Və ana olaraqdan, mən hər zaman təklif edirəm ki, mütləq uşağı gətirin. O enerjini o alacaq. Uşaqlar sintetik münasibəti çox gözəl hiss edirlər, fərqində olurlar. Və bəzən olur ki, yəni bir baxır, bir gülümsəmə, bir toxunur, uşağın öz qərarını verdiyini göstərir. Və analar, mən deyərdim ki, buraxın təhsili, buraxın böyük-böyük təcrübələri, sadəcə emosional zəkasından əmin olun və bir psixoloqdan məsləhət alın. Yəni, bizim şirkətə əgər müraciət olunacaqsa, bizim şirkətdə dahilər, HR və psixoloq tərəfindən seçilir. Seçim bitdikdən sonra 2 aylıq təlimə alınırıq. Yəni, artıq bu ildən itibarən Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin Məşğulluq Agentliyi ilə əməkdaşlığımıza start vermişik. Bu əməkdaşlıq sayəsində bizə müraciət edən hər bir xanım 2 aylıq tam kurslardan keçir və kursdan keçdikdən sonra rəsmi işlə təmin olunur. 2 aylıq kurslarda həm praktik mütəxəssis müşahidə olur, həm də nəzəri təlimlər, təcrübələr olur. Və 2 ay müddətinə mütləq ki, həmin xanım şirkət tərəfindən müşahidə olunur ki, istəyir bədən dili, istəyir ünsiyyət forması. Ümumiyyətlə, ünsiyyət deyəndə biz çox vaxtı necə danışır, nə danışır, önəmlidir. Amma ünsiyyətin 55% bədən dili ilə qurulur. 38% isə səs tonu ilə qurulur. Bir dayənin bir səs tonu əvəzsiz motivasiya verə bilər və əvəzsiz demotivasiya edə bilər. Bunlar çox xırda nüanslardır. Bəzən bu ikisi üstə düşsə daha mı mükəmməl olar? Çox mükəmməl. Səs tonu ilə bədən dili məsələ. Sədi Şirazinin çox gözəl bir sözü var. Deyir ki, yanlış üslub doğru sözün cəlladıdır. Biz üslubumuzu doğru qurmayanda nə tərbiyə metodikamız düzgün olmur, nə uşağa yanaşma metodikamız düzgün olmur, nə də iş prosesimiz düzgün olmur. Bəzən baxıram, dayə olaraqdan psixoloji əmək qabiliyyəti sıfır. Amma fizioloji əmək qabiliyyəti çox yaxşıdır. Psixoloji əmək qabiliyyəti sıfır olmuşluğu bəlkə də bir ana sezməyə bilər. Yəni, təsvir edin, uşağınızın yanında bir xanım var, sürəkli saata baxır, sürəkli əsniyir, sürəkli bank borcunu fikirləşir, evində olan problemləri fikirləşir, tez-tez dərin nəfəs alır, afıldıyır, ufuldıyır və bu dayənin, sadəcə bu dayənin yanında böyüyən uşaq automatik psixoloji gərgin böyüyür. Bəli, qayıq yüklü olur. Bəli, ən böyük travma bu məktəblərdə də aiddir, baxçada da aiddir, dayəyə də aiddir, pasiv aqressiyadır. Pasiv aqressiya nədir? Sən varsan, amma mən səni görmürəm. Bəli, mən öz beynimdəkilərlə məşğulam. Bəli, mən o qədər görünməz kimi hiss edir ki, uşaq özünü. Zaman gəlir, özünün şəxsiyyət olduğunu unudur. Onun yerinə qərar verən, onun yerinə yedizdirən refleks olaraq yer, refleks olaraq yatır və duyğular sıfır vəziyyətdə olur. Və böyüyür, deyirik ki, bu uşaq heç nədən razı deyil. Heç nədən xoşbəxt olmur. Xoşbəxtliyin də, sevginin də, mərhəmətin də bir dili var. Əgər o dili bilməzsə, dayə ilə uşaq bir-birlərlə əcnəbi dildə danışarlar və bir-birlərini anlamazlar. Anlamazlar, bəli. Hətta danışa bilmədikləri üçün mimikləri, emosiyaları, bədən dilləri də fərqli olar. Bəli. Biz çox belə bir travmalarla rastlaşırıq. Məsələn, ilkin illərdə müraciət edən, amma maddisəl olaraq uyğun olmadığına görə bizim şirkətin xidmətindən imtina edən valideynlər 3 il sonra şirkətə dönürlər. Uşağın 4 yaşı var, uşaq danışmır. Və burada deyil, Türkiyədə diaqnoz qoyurlar ki, dayənin uşaqla heç bir ünsiyyəti olmadığına görə uşağın nitq mərkəzi inkişafdan qalıb. Biz bəzən deyirik ki, dayə olsun, ödənişi az ödəyək, gəlsin, evimi yığışdırsın, uşağıma baxsın. Neyinirəm ki, bir şirkəti zaman gəlir, biz oradan qənaət etdiyimizi ya psixologa, ya defaktologa, ya da lokopedə vermiş oluruq. Ona görə də ən böyük yatırım uşağımıza aldığımız geyim, yedizdirdiyimiz yemək deyil. Ən böyük yatırım onun beynsel, ruhsal, emosiyalarına olan yatırımımızdır. Bəli, bir dayə olaraq ki, hansı ki gələcək evimizə, ilkin olaraq biz onun bədən dilinə baxsaq kifayətdir. Bəli. Bəzən toxunuşlara baxırıq biz, ana sezməyə bilər. Amma toxunuşda baxırıq ki, mənim sadəcə bir iş görmüşlüyüm var. Yəni, iş görürəm mən. Yəni, bir şəxsiyyət böyüdürəm, bir insan böyüdürəm. Və
ve onlar tekrar bizim özümüze qayıdır. Aslında o kadar çok büyük, geniş müzakereye açık mevzudur. Mən təklif ederdim, biz yine ara-ara görüşək, bu çok büyük müzakere edək. Ama mən yaş həddinin üzerine qayıtmaq istəyirəm. Buyurun. Bir ana neçə yaşında uşağını bir dayəyə emanet etsin, edə bilər? Bizim şirkətdə yaş kateqoriyası 45'dir. Yani enerjik olmalıdır, aktiv olmalıdır, pozitiv olmalıdır, situasiyanı idare etmeye bacarıq olmalıdır ve hem bizim müqəddəs kitabımızda, hem bizim Peygamberimizin hədislərindən gələn bir şey var. Uşaq ve oyun, ikisi bu sözler o kadar yanaşı gəlir ki, uşağı oyun oynama qabiliyyəti olan, oyun oynama bacarığı olan ve eyni zamanda enerjisi olan bir xanım. Bəzən olur, 45 deyirəm, ama İnanın bir 55 yaşında bir xanım gəlir. Yani ama ruhu o kadar gənc, o kadar gözəl, o kadar pozitiv. Yani sual verirəm bəzən də xanımlara. Heç intervyuda bu sualları gözləmirlər əslində bizdən ki, bir topla ne kadar qaça bilərsiniz? Bilirsiniz, bəzən mənə elə baxırlar ki, sanki mən atom parçalamasına bir sual verirəm. Nağıl oxuyun, səs tonunuzu dinleyeyim. Bəzən olur, gəlir bizim şirkətə. Pedagoglar gəlir, nervatoloqlar olaraq gəlir. Çok güzel metodikaya sahibdir. Ama öz güven ve ego arasında o ince çizgi... Aha, gidiş gelişleri var. Bəli, o kadar zedelenib ki, bizim o egomuza göre uşağa çatdırma bariyerimiz olacak. Yani o ego icazı vermeyecek. Yani uşaq o kadar resmiyetten uzak bir sahedir ki, biz burada ne terminlerle danışabilmeliyik, biz burada ne kitabların o verdiği nəticələrdən danışa bilmərik. Yox. Psixologiya, uşaq psixologiya regionaldır. İndi və burada hansı uşağından işləyirəm? Sadəcə ona gedən dili bilirəmsə, o uşaq çox gözəl şəxsiyyət yetişəcək. Yox, əgər ki öz uşağıma bunu etmişəm, bu uşağa da bunu tətbiq edə bilərəm, digər uşağa da. Bu yanlış metodika sonradan düzelmesi çok çetin olan bir problemler getirir, ortaya çıkardır. Ve yaş o kadar önemsizdir ki burada. Bəzən olur, mesela 10 il bundan qabaq, 18 yaşında bir xanıma qətiyyən uşaq emanet etməzdilər ki, bu özü uşaqdır. Təcrübəsi yoxdur. Təcrübəsi yox. Ama təlimlerden çıkan bugün şirkətimizdə 18-19 yaşında elə xanımlar var ki, yeni doğulmuş uşaqlara belə çok güzel qayğı ilə, sevgi ilə baxım edə bilirlər. Yani sevgi varsa her şey var. Tabii ki. Sevgi her şeyin ilacıdır. Boş yere demeyiblər. Ve dayə seçiminde bir şirkete müraciət etmə toxunduq. Türklerin belə bir sözü var. Deyir, yoldan rastgele çevirdiğiniz taksi, çünkü yola çıxırsınız. Mı daha güvenlidir, yoxsa bir şirkete, bir quruma aid olub izlenildiğini bildiğiniz bir taksi şoförünün aracına minmək mi? Ve yine bir yaş sualı vereceğim. Bəs uşaqların hansı yaşında dayaya etibar etmək olar? Mesela 2 yaş mı daha uyğundur? Yoxsa 6 aylık mı? Doğulan kimi mi? Yoxsa müəyyən bir yaşı var mı? Yaş həddi var mı? Bizim şirkətə müraciətlə bir sosioloji bir baxım etsək, araşdırma etsək, heç doğulmamış belə uşaqlara dayı için müraciət edir, ana ünsiyyət qurur, onunla danışır, zaman keçirir ve yanında olarak dəstəkçi istəyir. Çox daha normal. Yani zaten bizim şirkətin missiyası odur ki, siz tək deyilsiniz. Mesela 20 il bundan qabağa götürsək, uşağına zaman ayır kəlməsi qulağa bir tanış bir kəlmə deyildi. Kolxozda işləyirdilər, vesaire işe gedirdilər, zavodlarda işləyirdilər. Uşağı həm qonşu böyüdürdü, həm cəmiyyət böyüdürdü, məhəllədə oyunlar böyüdürdü. Bugün isə bir güvensizlik olduğuna görə ana da uşaqdır. Her bir şey ana gitməlidir. Yəni əyləncəsinə də, təhsilinə də, ona ayıracaq zamana da. Biz bugün deyirik ki, əziz ana, sən tək deyilsən. İstədiyin vaxtı, istədiyin zaman biz zəng edər sənin yanındayıq. Yəni bizim şirkətdə təkcə aylıq dayılar deyil, həm də saatlıq, günlük dayılar da fəaliyyət göstərir ki, əgər bir ana bugün çox narahatdırsa, mən uşağımı kimə verim? Yani bugün istirahata ihtiyacım var. Çünkü nəzərə alsaq ki, analar istirahatsız uşaqlara effektivlik gücü yüksək olmur. Uşağa verimliliyi az olur. Biz deyirik ki, hansı ki istirahat edin, uşaqlar bizdikdir. O yaş kateqoriyasının ana təyin edir, valideyn təyin edir. Ama biz deyirik ki, hansı dayə gəlir gəlsin, lütfən dayə ilə bərabər zaman keçirdin. Uşaq yox, ana. Çünkü uşağın gözündə ananın yanında olan
ananın etibarını kazanmış, anayla ünsiyyətə girən bir xanımla ünsiyyətə qurmaq daha asan olur. Yəni, adaptasiya müddətimiz daha yaxşı keçir. Psixoloji cəhətdən siz bir psixoloqsunuz eyni zamanda. Üstünə basa-basa bunu istəyirəm. Hər yönündən araşdıraq ki, yəni, anaların sualı qalmasın bu sahədə. Rahat şəkildə etibar edə bilsinlər. Psixoloji cəhətdən ümumiyyətlə belə bir qayda var mı? Məsələn, 2 yaşında dayəyə etibar etmək daha sağlıqlıdır və yaxud 6 ayında etibar etmək daha sağlıqlıdır. Bu yaş həddində ana ilə ünsiyyəti olması daha yaxşıdır, nəinki bir dayəyə etibar etməsi. Tövsiyə edərdik ki, 2 yaş yarımdan sonra, yəni bu dinimizdə də 2 yaşa qədər ana südünün içilməsi və ananın uşağın yanında olması tövsiyədir. Bu bizim tövsiyəmizdir və doğru olan da budur. Amma nə dərəcədə bu doğrulara uyum göstərə bilirik? Bəli. Cəmiyyət olaraq işləyən anamız var, məcburiyyət qarşısında olan anamız var, analarla da empati quraraqdan. Yaş kateqoriyasını ana tənzimləyir, amma mən bir mütəxəssis kimi deyərdim ki, uşağın həmin o 2 yaş yarımdan sonra və həmən də qoyub getmələri bu biraz yaxşı hal deyil. Yaxşı alışdıra alışdıra. Bəli, ola bilər ana evdə olsun və bir dayə dəstəkçi gəlsin. Amma bütünlüklə bir xanım gəlir, yəni uşaq gözüylə empati qursa, heç tanımadığım bir xanımdır, gəldi və ana mən onun yanına qoydu, getdi. Yəni burada o qədər incə bir məqamlar var ki, mən etibar etməliyəm, şəxsizdə olama buraxmalıyam, gülməliyəm mi? Yoxsa o mənə zərər vurmasın deyə mən hər hansı bir manipulyasiyadan mı istifadə etməliyəm? Yəni, sonunda biz uşaqlardan 4 və 5 dəfə böyük. Və uşaqlar da bunun çox gözəl fərqindədir ki, qarşı tərəfin bizim üzərimizdə güc tətbiq etmə bir imkanı var. Və bəzən olur ha, uşaqlar əzbəri bir dil öyrənirlər. Ya ana yanında, anası olanda özünü yaxşı aparmır, amma anası gedən kimi çox uslu olur. Bu usluq deyil. Bu sadəcə acizliyin tabiçiliyidir. Biz, mən sənə zərər vermədən sadəcə səninlə oynamağa gəlmişəm. Yəni, mən dayələr də, bizim şirkətdə olmayan dayələr də baxırlarsa belişimizə, mən tövsiyə edərdim ki, sizin ən böyük silahınız, ən böyük gücünüz uşaqların yaş kateqoriyalarına görə bildiyiniz oyunlardır. Çox şeyə gərək yoxdur. Sadəcə onunla sınırsız oynaya bilən insanı uşaq şərtsiz qəbul edəcək. Yəni, mənimlə bir xanım gəlib və mənimlə durmadan oynayır. Bəzən deyirlər, günlük dayələriniz heç tanımadığı uşaqlarla necə ünsiyyətə girəcək? Çox rahat. Uşağın dünyasına daxil olaraq da. Uşağın sevgisini uşağın istədiyi kimi qazanaraq da. Məsələn, sevgi qazanma yolları da müxtəlifdir. Bəzən deyirik ki, uşaqlara neyiniyək ki, yedizdiririk, içizdiririk, baxırıq və s. Amma bunlar onu tətmin edirmi? Uşaqları ən böyük tətmin edən və ən böyük də qoruyan elektronikadan, son dönəmin gərəksiz oyunlarından, gərəksiz texnologiyasından qoruyan oyundur. Mən əslində suallarım o qədər çoxdur, amma təkrar bölümə saxlayıram, amma bu sualda vermədən bitirmək istəmirəm. Məsələn, bugün bilirsiniz, hələ-hələ ümumiyyətlə Azərbaycan coğrafiyası uzun zamandan etibarən müxtəlif dilliyə çox meyillidir və bu bizim əslində inkişaf baxımından yaxşıdır. Təqdirə layiqdir ki, Azərbaycan bir çox dili çox, eyni anda çox gözəl danışa bilir. Və biz iş seçimimizdə də buna xüsusi diqqət edirik və dayə seçimində də məsələn, ya xarici millətdən olmasını prestij açısından düşünürük ki, xarici millətdən olması daha yaxşıdır, qabağa düşürük. Və yaxud da ki, öz ölkəmizdə yaşayan, öz millətimizdən olan, amma 3 dənə fərqli dil bilən bir dayə seçimi edirik. Və o dayə bizim uşağımızla eyni zamanda başqa dillərlə danışır. Biz özümüz də uşağımıza az yaşına etibarən başqa dillə danışırıq. Məsələn, mən çox müşahidə edirəm, indi daha dəb halındadır ki, uşağı az yaşından ingilis dilində evdə danışmağa öyrədirlər, rus dilində danışmağa öyrədirlər. Bu nə dərəcədə doğrudur? Həm psixoloji cəhətdən, həm dayə seçimində və gələcək inkişafında, tərbiyəsində. Burada bir mənalı cavab vermək olmur. Yəni, çünki çox şaxəli situasiyalar var burada. Mələkə xanım, əgər ananın əzbəri dili, düşüncə dili hansıdırsa, onunla danışması uşağa hər hansı psixoloji travma verməz. Amma ümumiyyətlə, yaşadığı regionun dilini bilməmək uşaqla çox böyük asosiallıq yarada bilər. Və yaxud da biz
pandemiyadan öncə Şrilankalı, Filippinli dayılar tələbatın olduğunu görürdük və sual verirdik ki, niyə bu belədir? Dilə görə deyirdilər. Bir çox bizim dili bilmir, evin söhbətini başqa yerdə danışmaq kimi imkanı yoxdur və yaxud da aqressiyası azdır, təbəssüm çox edirlər və s.s. bir nüanslar deyirdilər. Amma bunu ana tənzimlədiyinə görə bir neçə faktoru nəzərə almaq lazımdır. Birinci odur ki, mən hansı dildə danışıram və hansı yerdə yaşayıram, yaşadığım yerin dilini bilmək uşağım üçün hansı situasiyalarda çox vacibdir və bunu bilməmək hansı travmaları vurar uşağa və yaxud da mən uşağa öyrətmək istədiyim dili bilirəmmi? Və yaxud uşağa eyni anda üç dili öyrətmək, onun loqopedik, psixoloji, hansı nüansları verə bilər? Bu, düşdüyü situasiyaya görə, mövcud şəraitlərə görə tamamilə dəyişir. Amma əgər ki, bu yerdə, yəni bu regionda yaşayacaqsa biz, buranın dilini, Azərbaycan dili və yaxud da Türkiyədə yaşayırıqsa Türk dilini bilməyimiz bizim ünsiyyət bacarıqlarımızı artırır. Yəni, tamam, çox gözəl bir situasiya dediyiniz kimi, üç dil bilmək, dörd dil bəzən olur ki, ana bir başqa dildə danışır, ata bir başqa dildə danışır, dayə bir başqa dildə danışır və bu uşaqlarda 3 yaşında hər bir dili anlama, amma qərar verməmə, hansı dildə cavab verim? Bu qərar verməmə nitq mərkəzini dəngidə bilər. Ona görə də biz hər zaman deyirik, ana hansı dildə düşünürsə, hansı dil ailəvi dildirsə, o dildə də danışın. Və eyni zamanda regional dili də çox yaxşı bilsin. Yəni, təkcə bizim mühitimiz ailədən ibarət olmadığına görə, biz bir müddətdən sonra 5, 6, 7 yaşdan sonra sosial olaraqdan artıq sosiallaşmağa başlayırıq. Məktəbə gedirik, ünsiyyət qura bilmirik və yaxud da ancaq bir çevrədə ünsiyyət qura bilirik. Və bunun üçün düzdür, bunun tam qərarı bütünlüklə valideynlərdədir. Amma tövsiyə edərdik ki, bu hər iki halda o nüanslara diqqət etsinlər. Bəli. Sonu bu cümlə ilə bitirmək istəyirəm. Sizin fikriniz olaraq istəyərdim görəm bir psixoloq olaraq və eyni zamanda bir dayə sahəsində mütəxəssis olaraq nə demək istəyərdiniz? Hər halda dayə seçimimi, baxca seçimimi, yoxsa ailə seçimimi, yəni valideyn və uşaq ünsiyyəti seçimi? Nə deyərdiniz bu barədə? Hər birinin bir-birini əvəz edə bilməyəcəyi yerlər var. Ailə seçimi çox doğaldır və məcburidir. Yəni, biz doğuluruq və ailəyə düşürük və bu bizim seçimsizliyimiz. Yəni, hansı düşmüşüksə bizim o qədərimizdir. Ailədən sonra artıq ailə fərd üzvləri qərar verir. İşləyəcəmmi? Uşağımın yanında olacam. İşlədikdən sonra dayə. Dayənin bəzi nüansları var ki, onu baxça təmin edə bilmir. Baxçanın bəzi nüansları var ki, onu dayə təmin edə bilmir. Hər halda mütləq birinci əgər ailə seçimi, yəni ailə situasiyası, ailə mühiti, ana, bala və yaxud da valideyn bağları çox möhkəmdirsə, dayə seçimində də uşaq tam olaraq özünü rahat, sərbəst, fikirlərini rahat ifadə edə bilir. Həmçinin baxça seçimi olanda da orada doğru formalaşa bilir və doğru özünü ifadə edə bilir. Bəli. Çox təşəkkür edirəm aktual, tərəfsiz fikirlərinizi bildirdiyiniz üçün. Həqiqətən də cəmiyyətimizə bugün çox yararlı bir sahəni seçmişsiniz. Mən sizə uğurlar arzulayıram. Çox təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Təqdiriniz bizim üçün çox dəyərdi. Sağ olun işıqlandırdığımız üçün. Biz təşəkkür edirik. Yeni bölümlərdə görüşmək dileğiyle. İnşallah. Dileğiyle. Sağ olun. Bax belə, əziz tamaşaçılar, bir incə məqam verilişi olaraq yenə gözəl bir mövzu ətrafında müzakirəmiz oldu. Ümid edirik ki, sizlər üçün çox faydalı olacaq. Gələn görüşə qədər sağ olun, Allahla bərabər olun.